Salam əziz izləyicilər. Bu gün Bakıda Təhsilin İnkişafı Forumu keçirilir. Həmin forumda Elm və Təhsil Naziri Əmin Əmrollayev də iştirak edib və çıxış edib. Elm və Təhsil Naziri həmin çıxışında ali məktəblərdə təhsilin keyfiyyəti, ixtisasların qiyməti, ödənişlərin vətəndaşların cibinə uyğun olub-olmaması və digər məsələlərla bağlı danışıb. Onun deməli açıqlamağı, fikirlərindən diqqət çəkən fikirlərindən Bəzi məqamları nəzərinizə çatdırmaq istəyirəm. Emil Nurullayev deyir ki, Azərbaycanın ali təhsil müəssisələri vətəndaşların maddi gücünə uyğun ixtisas verməyə çalışırlar. Məsələn, vətəndaşın 1500 manat ödənişə gücü çatırsa, ona kompüter mühəndisi olmağı təklif edir. Dünyadan mühəndis hazırlamaq üçün bir nəfərə nə qədər vəsait ayrılır? Əgər biz buna diplom ticarətini baxırıqsa, adı başqa şeydir. Nazir əlaqə edib ki, ölkəmizdə təhsil almaq istəyənlərin sayı ən azı 3 dəfə artıb. 1500 manata kompüter mühəndisi oxumaq, oxumamaqdan daha yaxşıdır. Bununla belə Əmin Əmirlayev hesab edir ki, Azərbaycanın ali məktəblərində e, kompüter mühəndisliyi oxuyan tələbələr ən azı bəzi bacarıqlara yiyələnirlər. Nazir həmsənin xarici təhsil məsələsinə toxunub və ölkədən kənarda oxuyan hər bir tələbəyə azı 100 min dollar vəsait sərf olunduğunu qeyd edib. Bu arada Əmin Əmirullayev xarici təhsil aldığı müddətdə özünə dövlət tərəfindən sərf olunan vəsaitin məbləğini də açıqlayıb. Məsələn, mən hesablamışdım, mənim xarici təhsilimə 130 min dollar sərmayə qoyulmuşdu. Bu olmasaydı mən xarici də təhsil ala bilməzdim deyə Emin Əmrlayev qeyd edib. Məlumatsız bildirim ki Emin Əmrlayev 2007-2015-ci illərdə Azərbaycan gənclərinin xarici ölkələrdə təhsili, təhsili üzrə dövlət proqramı çərçivəsində Amerikanın Kolumbiya Universitetində təhsil almışdı. Dövlət idarəçiliyi üzrə magistr proqramında təhsil alıb